ister işinin iştirakçıları, ister kurbanları, ister işkence verenler. İkinci Karabağ Muharebesi'nde Çin Çin'e yanbayan dövüşüyor. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizlere salamlayıram. Efirden ben Şamil Ümün sizinleyim. Bugünkü konağım ise tanınmış hərbi psixolog Azad İsarzadədir. Azad müəllim, hoş gördük sizi. Salam aleyküm. Azad müəllim, son günlər bilirsiniz ki, şəhid generalımız Polad Həşimovun anası Səmaya xanımın açıqlaması sosial şəbəkədə, eyni zamanda mediada çox ciddi müzakirə olunmaqdadır. Yəqin ki, Səmaya xanımın açıqlaması ilə tanışsınız. O, baş qərargah rəisi Kərim Vəliyevi oğlu Polad Həşimovun ölümündə ittiham edib. Siz bir psixoloq kimi nə düşünürsünüz? Səmaya xanımın açıqlaması kiminsə təsiri ilədir, yoxsa öz düşüncələrini bölüşür? İlk növbədə Allah rəhmət eləsin, belə deyək də, bizim şəhidlərimizin zirvəsində simvol xarakter daşıyan Polad Həşimovdur. İlk generalımızdır ki, şəhid olub və oradan da o aprel döyüşlərində də qəhrəmancasına döyüşüb və simvolik bir figura çevirib. Nə baş verib orada təxminən aydındır. Məncə sadəcə bu emosional bir belə deyək də ittihamdır. Onlar orada bir yerdə idilər. O nöqtəni ermənilər belə deyək də atmağa başlayanda məndə olan məlumata görə rəhmətli Polad Həşimov özü Vəli Kirimov dedi ki, süz çəkilin qırağa, mən də birazdan sözə qoşularam. Buranı işarəyə götürdülər. Orada sadəcə bir neçə 5-10 dəqiqə fərq elədi. Bu orada olan zabitlərin sözləridir. Mən inanmıram ki, belə deyək də, bu ittihamın arxasında real faktlar var. Başa düşürük ki, belə iş eləmək üçün nazir mavini lazım deyil. Onu məncə bu təsadüfi hadisə idi. Amma üstüsünə eləmirəm ki, kimisə də marağında ola bilərdi. Amma mən hesab konkret Səmaya xanım oğlunu itirib, özdə nə cür oğlunu itirib də və sadəcə bu yəqin ki, daha çox emosional ittihamdır. Yəni, bu çıxışın arxasında kimlərinsə marağını görürsünüzmü? Ola bilər kimsə xanımdan istifadə etmək istəyərdi. Amma konkret deyim ki, kimsə buna deyib birbaşa ki, get, belə bir fakt açıqla, inanmıram. Sadəcə hansısa manipulyasiya, məlumat sızdırma və s. bəlkə də ola bilər. Onu deyim ki, Azad müəllim, sosial şəbəkədə belə fikirlər dolaşır ki, baş qərargah rəisi uğrunda geosiyasi çarpışma gedir. Bu, orduda olan cəbhələşmə yaradıb hazırki situasiya. Bu baxımdan yazılanları sizin nəzərinizə çatdırıram. Yəni, sizcə də bu vəzifə uğrunda, bu yer uğrunda bir mübarizə var mı hazırda? Mübarizə nə barədə? Bu yer uğrunda normal, sağlam rəqabət ordunun içində var həmişə. İstər batalyon qərargah rəisi uğrunda, istər briqada qərargah rəisi, sağlam rəqabət zabitlərin arasında qərargah rəisi ikinci belə deyək də figuradır və hər bir hərbi birləşmənin beyni deməkdir. Və zabitlər üçün bu gələn karyer üçün haradasa qərargah rəisi işləmək, qərargah mədəniyyəti anlayışı var. Hərtəklə işləmək, sənətlərlə işləmək və s. Belə bir rəqabət var ordunun içində, hər bir ordunun içində zabitlərin arasında.
Siz yəqin ki daha çox hansısa siyasi məqamlardan danışırsınız. Bəli. Belə deyək də, ya da Salım sadəcə Saakaşvili'nin bir intervyusunda deməli özü etiraf etmişdi ki, Putin'lə danışanda Putin dedi ki, hə nə edirsən elə, amma bu vəzifələr biz təyin edici və o vəzifələrin içində Müdafiə Naziri və Baş Qərargah Rəisi da səsləndirmişdi. Söhbət Gürcistandan gedir. Bu bir paraleldir. Nə qədər Saakaşvili düz deyib ya nə isə ayrı cürə, amma fikirləşmək üçün bir faktura verir. Deməli, belə bir şey Gürcistanda baş verirsə, deməli, bütün belə post-sovet ölkələrində də baş verə bilər. Və sözsüz ki, Rusiya üçün baş qərargah rəisi vəzifəsi nəzarət altında saxlamaq çox mühüm bir şey, belə deyək, bəlkə də prinsipal bir məqamdır. Amma təkcə o vəzifə uğrunda deyil. Bu bir. İkinci, bəlkə də belə deyək, çox təcrübəli bir vəziyyət idi İkinci Qarabağ müharibəsi vaxtında. Müharibənin böyük hissəsini biz ümumiyyətlə, özdə ən uğurlu hissəsini biz ümumiyyətlə baş qərargah rəisi olmadığı periodda keçirdik. Bəli. Deməli, fakt göstərir ki, o demək deyil ki, heç kim idarə etmirdi. Kimsə idarə edirdi. Baş qərargah rəisinin vəzifəsini kimsə icra edirdi. Sadəcə biz onun ad familiyasını bilmirdik. Amma onun hansısa bir figurun o vəzifədə olmamağı heç də müharibənin nəticəsinə mənfi təsir eləmədi, bəlkə də müsbət təsir elədi. Deməli, təkcə bir insanla, hansısa fərdi ilə bunu bağlamaq ki, budur, bu insandır ya ayrı insandır, bu sözsüz ki, siyasi figurdur və müharibə vaxtı baş qərargah rəisi Nazir Mabini vəzifəsindən, Müdafiə Nazirin birinci Mabini vəzifəsindən faktiki birbaşa Ali Başkomandarma tabi olur. Ona görə o ordunun qərargah rəisi deyil, silahlı qüvvələrin qərargah rəisidir. Deməli, müharibə vaxtı ona sərhəd qoşunları da, daxili qoşunlar da, ümumiyyətlə bütün qoşunlar tabi olur. Və o, Ali Başkomandarımın birinci mavini kimi gedir. Bu, siyasi və hərbi vəzifədir və bu uğrunda sözsüz ki, belə deyək də, mübarizə gedib, həmişə gedib, gedir də və gələcəkdə də gedəcək. Yeri gəlmişkən, bu baxımdan bu cür düşünənlər var ki, sosial şəbəkədə müharibə vaxtı siz qeyd etdiyiniz kimi qərargah rəisi vəzifəsinə təyinat olmadı. Ancaq ondan bir müddət sonra Kərim Vəliyev təyin olundu. Bəzi düşüncələrə görə Kərim Vəliyev Türk hərb sisteminə yaxın bir qərargah rəisidir. İddia edirlər ki, Nəcməddin Sadıqov Rus hərb sisteminə yaxın bir baş qərargah rəisidir. Bu baxımdan da Kərim Vəliyevi hazırda ləkələməyə çalışırlar. Bu düşüncələri nə dərəcədə bölüşürsünüz? Bilirsiniz, sosial şəbəkədə hansısa sözlərlə ləkələmək mümkündür. Amma real indi Kərim Vəliyevi mən 92-ci ildən tanıyıram. İndi o sözsüz ki, məni indi xatırlamaz da. Amma polkovnik leytenant idi. İlk gündən əvvəlcə Giranboyda briqada komandiri, sonra Bərdə korpusun qərargah rəisi, sonra korpusun komandiri olub. O birinci gündən belə deyək də, cəbhə zonasında, müdafiə nazirində yox, cəbhə zonasında bütün vəzifələri keçib gəlmişdi nazirliyə, nazir mavini vəzifəsinə. Sabit kimi çox savadlı bir insandı,
belə deyirəm də, tanıyıram, cəbhə zonasında rastlaşmışam, onun fəaliyyəti ilə tanışam. Və ləkələnmək o öz belə deyək də döyüş yolu ilə sübut elədi və hətta bu İkinci Qarabağ müharibəsində də belə deyək də konkret faktı deyə bilməyəcəm, amma o da hansısa bir birləşməni nazir müavini vəzifəsində olmağına baxmayaraq hansısa bir birləşməyə idarə edirdi və aktiv döyüşlərdə iştirak edib. Nə qaldısa kim kimə daha çox meyillidir? Da demirəm işləyir, sübutumuz yoxdur, meyilli var. Və biz başa düşməliyik ki, Sovet sistemində böyümüş zabitlər sözsüz ki, Sovet sisteminə daha çox meyillidir. Bu söhbət təkcə hərbiçilərdən getmir. Bu cərrahlara da, şahmat məktəbi də, hansısa idman növü də və s. hamıya xasdır. Nəyi öyrənmiş isə cavanlıqda, o bizim üçün daha təbiidir, daha normaldır. Amma neçə illərdir Rus pərəst, onu işte, mən demirəm, Ruslara işləyən Rus pərəst, baş qərargah rəisi Azərbaycanda, Azərbaycan ordusuna idarə edən insan, ona baxmayaraq Azərbaycan ordusu Türk modelindən imtina etmədi və Türk bəlkə o modelə keçmək sürəti biraz azalda bilirdi. Amma Türk modelindən Azərbaycan ordusu imtina etmədi. Elə Türk modeli kimi biz elə batalyon, brigada, korpus sistemi bu daha çox türklərə xasdır, nəinki ruslara xasdır. Və obri taktiki və quruculuq məsələlər bizdə indi türklərə daha çox bağlılıq var. Plus ikinci və üçüncü sırada olan zabitlər praktiki türk sisteminə daha yaxşı bilirlər, nəinki rus sistemini. Deməli, bu prosesi hansısa bir insan dəyişə bilməz. Necə? 90-cı ildə zabitlər hamısı Sovet sistemində böyümüş insanlardır. İndi bizim 70-80% zabitlər Türk sistemindən, Türk sistemində savad alıb, təhsil alıb və Türk sistemini daha yaxşı bilirlər və Türk sistemi ilə, modeli ilə daha yaxşı işləyə bilirlər. Ancaq yeri gəlmişkən bir şeyi nəzərinizə çatdırım Azad müəllim. Kəşfiyyatçı tərtəşində zərər çəkmiş Elmar Allahverdiyev tez-tez YouTube kanallarında son vaxtlar çıxış edir. O qeyd edir ki, Türk hərb məktəbini bitirənlərin 90%-i məhv edilib. Yəni, onun fikirlərindən belə məlum olur ki, orduda Rus hərb məktəbini bitirənlərlə Türk hərb məktəbini bitirənlər arasında bir savaş gedir. Ancaq siz deyirsiniz ki, hazırda Azərbaycan ordusu daha çox Türk modelinə keçib. Bugün Türk təhsilini almış insanların arasında daha generallar da var, polkovniklər də var, mayor da, polkovnik, leytenant da, kapitan da və leytenantlar da. Ən cavanlar da var və böyüyüb hansısa vəzifələrə çatanlar da var. Və sözsüz ki, nə qədər çox türk savadlı, türk sistemini bilən zabitlər çoxalırsa, onların içində statistika baxımından. Bizdə rus sistemini təhsil almış insanlar bugün maksimum general-polkovnik vəzifəsindədirlər. Polkovnik, leytenant Moskvada bitirmiş, akademiyanı bitirmiş insan bugün tapmaq mümkün deyil. Mayoru ya kapitanı tək türk insanlardır. Sözsüz ki, itkilərin arasında da türk diplomu olan zabitlərin sayı daha da çox olacaq. Deməli, bu statistika, birinci statistikanı dəqiqləşdirmək lazımdır. Elmar Allahverdiyevin çıxışları mən də qulağa asıram. Böyük vətənpərvərdir, böyük qəhrəmandır. Çəkmiş işgəncələrə baxmayaraq, sentyabrın 27-sində könüllü qayıtdı müharibəyə. 44 günü qəhrəmancasına döyüşdü. Sonra yenə də raportunu yazıb çıxdı orduda.
başına verdiği işkencelere bakmayarak o vətən müharibəsi başlayanda o orduya qayıtdı. Ona görə böyük hörmətlə onun sözlərini qəbul edirəm. Amma istisna etmirəm ki, rəqabət var. Rəqabət ümumiyyətlə zabitlərin arasında, hər bir peşəkarların arasında sağlam rəqabət olmalıdır. Amma istisna etmirəm ki, qeyri-sağlam rəqabət də ola bilər. Sadəcə bu faktoru araşdırmaq lazımdır, yəqin ki. O sabah sözünde de düz fikirləşirəm ki, yəqin ki, statistikanı götürüb baxmaq olar. Şəhid olmuş zabitlərin arasında biz görəcəyik ki, hə, çoxsu Türk diplomlu olan zabitlərdir. Amma başa düşürük ki, faktiki indi bizdə qeyri-Türk diplomlu zabitlər tək tökdür. Hə, Azərbaycan diplom, Azərbaycan Akademiyasını qutarmış zabitlər də Türk sistemi ilə böyüyüblər. Azərbaycan Akademiyası, Hərbi Akademiyanı bitirən insan sonra Türkiyədə də hansısa kursları və s. keçib. No, sadəcə belə deyək də Elmarın çıxışına hörmətlə yaxınlaşmalıyıq və sadəcə bu məsələni daha da dəqiq və rəqəmlərlə, faizlə yox rəqəmlərlə araşdırmaq yəqin ki lazımdır. Azad müəllim, Səmaya xanımın dediklərindən sonra bu cür düşünənlər var ki, bu məsələni ortaya atılmasından tərtəşini unutturmağa çalışan qüvvələr var. Sizin fikrinizcə bu hadisələrin, bu məlumatların ortaya atılması tərtəşini unutdura biləcək mi? Məncə Səmaya xanımın çıxışını dərdər işi ilə əlaqələndirmək düzgün olmaz. Nə baş verirsə versin, tərtər işi unudulmayacaq. Unudula bilərdi. 18-ci ildə, 19-cu ildə təktük insanlar ancaq başlamışdı bu araşdırmalar ki, indi daha unutdurmaq olmayacaq. Çünki o belə deyək də, o işin qurbanları sağalıb fiziki baxımından və açıq hamısını başlayıblar danışmağa bir. İkinci də görürük ki, hökumət də bu işə biraz mövqeyin dəyişib. Əvvəllər ümumiyyətlə imtina olunurdu ki, belə şey yoxdur. İndi isə görürük ki, belə deyək də proses gedir. Məncə tərtər işi unudulmayacaq. Sadəcə bəlkə bütün həqiqətləri biz hələ yaxın illərdə bilməyəcəyik. Amma bu tərtər işi yəqin ki, hansısa formada davam olunacaq. İstər müstəqil araşdırmacılar arasında, istər jurnalistlərin, istər cəmiyyət tərəfindən aydındır ki, dövlət orqanları bunu daha yumuşaq formada keçirməyə istəyəcək. Çünki aydındır ki, orada ucdar gedir hansısa vəzifəli insanlara. Onu deyim ki, elə ümumiyyətlə bu tərtəşinin arxasında bəzi siyasətçilər Rusiyanın durduğunu qeyd edirlər və bu hakimiyyətin dövründə də tərtəşinin obyektiv araşdırılmayacağını vurgulayırlar. Bu baxımdan bu işlə əlaqədar yeni yaradılan istintaqın bu işi obyektiv araşdıracağına inanırsınızmı? Obyektiv baxır nəyə biz obyektiv deyirik? Aydındır ki, tam hər şey indi açıqlamayacaq. Bir. İkinci, mənim bu barədə doğrusu səmimi desəm, dəqiq cavabım da yoxdur. Tərtər işinin iştirakçıları, istər qurbanları, istər işgəncə verənlər. İkinci Qarabağ müharibəsində çiyin-çiyinə yan-bayan döyüşüblər. Tərtər işində işgəncə verən insanların arasında şəhidimiz də var.
Bəzilərindən hətta atların bilirəm. İşkəncə verənlərin. İşkəncə verənlərin arasında şəhid də var. O demək deyil ki, mən onlara bərəyət qazanıram. Bu insanlara deyiblər ki, bu ermənilərə işləyib. 17-ci ildir. 16-cı ilin aprel hadisələrindən cəmi bir il keçib. Və sadəcə və o yadınıza gəlsin, aprel döyüşlərindən sonra bütün respublika danışırdı ki, orada satqınlıq olub. Ona görə biz belə deyək də, xüsusi təyinatların arasında o qədər itki verdi və s. Və işgəncə verənlər sadəcə inanırdı. Və hətta işgəncə almış bir nəfər özü təsdiq elədi ki, iki gün öncə ona əmr verdilər, plankəsi həbs eləyin, çatdırın plan yerə. Və o əmri yerinə yetirib, öz döyüş, konkret öz hərbi hissəsində hansısa bir hərbiçini çatdırıb ora, sadəcə həbs eləyib, aparıb, İki gündən sonra bunu aparanda bu özü başa düşdü ki, indi mənim də növbəm çatdı. İndi bunu hara biz, hansı tərəfə yazaq? Qurban ya da işgəncə? İşgəncə verən bir insan indi yatır, çox pis fiziki vəziyyətdədir. Və işgəncə qurbanı ondan bir müddət bir yerdə yatırdı. Və o elə vəziyyətliydi ki, qurbanı olan insandan xahiş edirdi ki, mənə bir stəkan su gətir və o suyu gətirirdi. Yəni, həbsdə bir yerdədirlər demək istəyirsiniz? İddirlər. İndi işgəncə almış insan indi azadlıqdadır, özü danışıb ki, mən gördüm ki, o nə pis gündədir, məndən su istədi və mən dözmədim, getdim, su gətirdim. Halbuki, həmin adamın əlindən işgəncə. Dost, psixoloji, mən siyasi və hüquqi məsələləri qoyuram bir qıraxa, psixoloji məqamlar var. İnsan, insan qalır və buna işgəncə verən insana su gətirir. O birisi işgəncə vermiş insanla bir yerdə döyüşə gedir. Dost, bu mürəkkəb bir işdir, böyük bir faciədir. Böyük bir faciədir ki, Azərbaycan ordusunun hərbiçiləri bir müddət parçalanmışdı işgəncə verən və işgəncə alan insanlara. Bugün bu parçalanma hökm sürür mü sizin nəzərinizə? Necədir vəziyyət hazırda? Mən dəfələrlə bu məsələni qaldırmışam. Söhbət hərbi psixologiya anlayışı kimi bir qurum yoxdur. Söhbət əskərlərdən, zabitlərdən, döyüşdən çıxıb psixoloji reabilitasiya alıb və döyüş qabiliyyətini bərpa etmə mərkəzləri olmalıdır ordunun tərkibində, obri silahlı qüvvələrin tərkibində. Plus, bugün Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri, istər daxili qoşun, istər sərhəd qoşunları, istər ordu, ahali olmayan yerlərdə qulluq edir. Ünsiyyət, kommunikasiya çox sıxlaşıb. Və bu, axırıncı sərhədçilərin arasında konflikt də bilmir nədir. Elə yer gəlmişkən burada bir zorakılığa qarşı bir üsyan var mı bu faciədə? Bilmirəm. Cidabşina məsələsi də ola bilər, zorakılıq məsələsi. Həmin insanın hansısa psixi problemi bərkədə var. Bərkədə günah şəhid olmuş insanlardadır. Əsas odur ki, deməli, hansısa konflikt var, səbəbkar kimdir, nədir bu hüquq baxımındandır. Hansısa qapalı bir yerdə, yerli əhali olmayan yerdə heç bir relax, istirahat etmə olmayan bir yerdə konflikt yaranıb
və konfliktin iştirakçıları hamısı silahlıdır. Sadəcə götürək, neft platformalarda 30 gün insan vaxt belə deyə də rejimlə işləyir, sonra gəlir burada 15-20, bəlkə də 1 ay bərpa olunur ailənin içində və s. Və orada istər BP-nin, istər SAKAR-ın içində onların, demirəm ki, peşəkar psixologlar orada işləyir, amma orada hansısa nəzarət var, mobilni telefon, içki olmasın və s. s. ki, dənizdə konfliktlər olmasın, ona baxmayaraq orada da konfliktlər olur. Konflikt sinifdə də olur. O cidavşinanın yüngül forması sinifdədir. Sinifdədir biz bullyingdən rastlaşırıq. Amma sinifdə uşaq bir neçə saat olur, sonra gedir evə və arxasında valideynlər dayanır. Hərbi hissədə uzaqda, belə də uşaq olmayan, cavan kişilər silahla həmin bullyinglə rastlaşanda sözsüz ki, reaksiya daha fərdi ola bilir. Halbuki, bəlkə də səbəbkarı özüdür. O konflikti söndürən, söndürməyə bacaran peşəkarlar lazımdır. Bu insanlarla işləmək lazımdır. İstər veteranlarla, təzəlicən qayıtmış, onların da ən qədər psixoloji problemi var. Onlar da isti birinci il bunlara diqqət, hər bir yerdən hörmət daha çox idi. Yavaş-yavaş o sönür. Bu insanlara heç nə lazım deyil. Bunlara diqqət lazımdır. Bunların problemləri ilə maraqlanan, məşğul olan insan lazımdır. Ona görə belə deyək də müharibə vaxtı bilmirəm, olub, olmayıb, amma mən bir dəfə də rast gəlmədim ki, cidabşina halından kimsə şikayətlənsin. Halbuki qazilərlə çox işləmişəm. Qazilər dəfələrlə müraciət edib, veteranlar da, gənclər də və s. Müharibə vaxtı cidabşina praktiki yoxa çıxdı, çünki bunlar çiyin-çiyinə döyüşürdü. Sərhəddə qulluq edən insanlar, o da praktiki cəbhə zonasıdır. Onlar da çiyin-çiyinə hər gün düşmənlə rastlaşa bilərlər. Deməli, nə baş verməlidir ki, bunlar bir-birinə qarşı belə deyək də, silah istifadə etsin. Bunu yəqin ki, hansısa formada araşdırma olacaq indi biz. Mətbuata veriləcək, verilməyəcək bilmirəm. Amma söhbət nə baş verib, ondan uzaqda getməməlidir. O, hüquqşünasların işidir. Biz də fikirləşməliyik ki, bu bir də baş verməsin. Bu baş verməsin, verməsi üçün hər hərbi hissənin tərkibində peşəkar, özəl hər psixoloq onu bacarmaz. Ona da hazırlaşmaq lazımdır. Ona da örgənmək lazımdır. Hərbi psixoloqla işləməlidir. Hərbidən çıxandan sonra vayinkomatların tərkibində psixoloqlar rehabilitasiya keçirməlidir. Hərbi qospitalın tərkibində psixoloqlar olmalıdır. Hərbi psixologiya rehabilitasiya mərkəzləri olmalıdır və s. Bunları yetəri qədər kifayət hesab etmək olarmı? Hərbi hospitallarda, hərbi qərargahlarda, hərbi psixoloqların olduğunu yetəri hesab etmək olarmı? Yoxdurlar, sıfırdır. Payızla baxanda sıfırdır. Bəlkə haradasa 1-2 nəfər hansısa vəzifələrdə var. Hə, polis akademiyasında 1-2 psixoloq işləyir, daxili işlər nazirində 1-2 psixoloq işləyir, dövlət təhlükəsizliyi qurumunda, xidmətində psixologlar. Amma tək türkdürlər. Söhbət kütləvi psixoloji təsirdən lazım gedir. Məktəbdə cəmi 300 nəfərə bir psixoloq düşür. 300 uşağa. O bir psixoloq 300 uşaqla heç nə edə bilməz. Düz psixoloqların söhbət təkcə hərbidən getmir, amma ümumiyyətlə hərbidə psixoloqlar minimum batalyon səviyyəsində psixoloq işləməlidir. Minimum.
Belki bölü seviyesinde her de... Her neçə hərbiçiye bir psixolog düşür? Belə deyək də, ştat bölümü yoxdur. Çünki hərbi psixologiyanın bir neçə belə də istiqaməti var. Döyüşdən sonra rehabilitasiya və döyüşə hazırlıq, psixoloji hazırlıq bunlar ayrı belə deyək də, orada metodikalarda, texnikalarda fərqlidir və adətən eyni psixoloq, hərbi psixoloq iki işlə məşğul olmur. Post travma ilə məşğul olan psixoloq döyüşdən qayıdan insanlardan işləməlidir. Sırf hərbi psixoloq isə döyüş qabiliyyətini, psixoloji döyüş qabiliyyətini çoxaltmaq üçün. Və orada gənc əskər psixologiyası anlayışı var, peşəkar hərbiçini hazırlatma psixologiya metodikaları var, söhbət snayperdən gedir. Hərbi təyyarəçilərdən gedir, xüsusi təyinatlılardan gedir. Orada bir psixoloq 10 nəfərə bərkə lazımdır. Gənc əskər psixologi ilə məşğul olan insan da yəqin ki, bir psixoloq 100 nəfərə təxminən lazımdır. Ona görə orada fərqlər var, amma bununla məşğul olan və bu qurumu yaradan sözsüz ki, hansısa elmi araşdırma mərkəzi də lazımdır. O hərbi psixologiya metodikalar çoxsu məhvidir. Biz heç yerdən əldə edə bilmərik. Heç doğma Türkiyada bəzi öz metodikaların bəlkə bizə açıb verməyə də bilər. Dərs və saatlərindən sonra. Bəli, bəli. İstifadə edən psixologlar istifadə edirlər cürbəcür metodika və texnikalardan. Onların bəziləri həddindən artıq qapalı məhvidir. Onları biz təzəndən yaratmalıyıq. Plus Azərbaycan belə deyək də psixoloji duruma onu adapta da olunmalıdır və s. Dəs iş mühümdür, böyükdür. Amma bunu indidən başlasaq, yəqin ki 5-10 ilə nəyisə əldə edə bilərik. Azad müəllim, dövlət büdcəsindən müdafiə xərcləri üçün çox böyük vəsait ayrılır. Maraqlıdır, bu hərbi psixologiya sahəsinə niyə vəsait xərclənmir, diqqət edilmir ki, bu hərbi psixologlar orduda hərbçilərimizə diqqət göstərsinlər, psixoloji dəstək olsunlar? Mən deməzdim ki, ayrılmır. Bu pul ayrılıb. Sadəcə, belə deyək də, onun adı ayrı cürədir. Tərbiyə üzrə komandir mavini vəzifəsi var. Sadəcə o tərbiyə üzrə komandir mavini peşəkar psixoloq olsa, bugün bəlkə də kifayətdir. O vəzifələr var. Ya adını dəyişək. Deməli, böyük orada büdcə tələb olunmayacaq. Vəzifələr var. Deməli, o vəzifələrə psixoloq otuzdurmaq üçün sadəcə o psixoloqları yetişdirmək lazımdır. Deməli, hansısa təlim-tədris mərkəzi yaranmalıdır. 5-10 nəfər peşəkar psixoloq orada fəaliyyət göstərməlidir və psixoloji fakültədə oxuyan oğlanlardan seçib o psixoloq zabitləri hazırlamaq. Böyük vəsait lazım deyil. Büdcədə həmin vəzifələr var. Sadəcə o vəzifəyə hansısa adı zabiti yox, peşəkar psixoloqu təyin etmək. Döz, böyük problem deyil. İlk mərhələdə, sonra sözsüz ki, yavaş-yavaş qurum böyüyəcək və onlara konkret hansısa layihələrə üzrə əlavə büdcələr bərkə lazım oldu. Çox sağ olun, Azad müəllim, təşəkkür edirəm.